بسم الله الرحمن الرحيم. الحمد لله من الذي يثبته بالقول الثابت في الحياة الدنيا وفي الآخرة ويضل الله الظالمين ويفعل الله ما شاء. الحمد لله الذي له الحمد في الأولى والآخرة وله الحكم وإليه ترجعون. أحمد ربي كما ينبغي لجلاله وقديم سلطانه وعدد خلقه ورضا نفسه وزينة عرشه ومداد كلماته، ثم أصلي وأسلم على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم لا سهل إلا ما جعلته سهلا، وأنت تجعل الحزن إذا شئت سهلا. نسأل الله العظيم رب العرش الكريم أن يثبتنا بقول الثابت في الدنيا والآخرة، ويرزق لنا إخلاصا في قول وفعل وعمل. أما بعد، deməli qardaşlar, əqidə babında silsiləli bir dərslə başlayıram. Dərsin ilk mövzusu bərzəx həyatı, qəbir fitnəsi, qəbirlə baş verən əzab və nemətlər və bunun kitab və sünnədə dəlilləri, qiyamət saatı, qiyamətin əlamətləri, həşir, sura üfürülmək, həşir və həşirdə baş verən şəfaət və onun əhkamları və dəlillər, kitablar, Allah Cəllə Cəlaluhun gəlməsi və hökm verməsi, tərəzi, höz, peyğəmbərlərə verilən höz, sırat, qantara, cənnət və cəhənnəm haqqında mövzular olacaq. Bu dərsləri diqqətlə dinləyin və bu dərslər sırayla gələcək. Birinci başlayıram nəyə? Əl-Həyatul Bərzəxiyyə. Və seçdiyim mövzu Şeyx Salih bin Abdülaziz Əs-Sindi tərəfindən hazırlamış bir elmi dəhsdir. Yəni onlarla kitaba müraciət edəndən sonra şeyh bu mövzunu yığıb. Mən də bu bəhsdən, ki o bəhs kulliyyət-i şəriyədə əqidə dərsi kimi tədris göstərilir, ondan sizə oxuyacağım. Elə şeyh deyir: Əl-yəmin əxirə və l-imanu bihə, ahirət günü və ona iman. Və yənqəsimul kəlam fihilə qısmin. Bu məsələdə, deməli bizim sözümüz, bizim gətirdiyimiz bu məsələ iki qismə bölünür. Əl-əvvəlu həyatul bərzəxiyyə. Birinci məsələ bərzəx həyatı. Bərzəx həyatı nədir? Bərzəx həyatı deməli torpağın altında baş verən qəbir həyatıdır. Gizli bir aləm, qeybi bir aləm. Zəmanın və məkanın tamam başqa bir şəkildə olması bir yer. İkinci məsələ yevmul qiyamə və mə təalluq bihi ilə duxul cənnət və nar. İkinci mövzudur ki, şeyxin mövzusu qiyamət günü və bu məsələlərə aid olan şeylər və cənnət və cəhənnəm məsələləri. Deməli başlayırıq Əl-Həyatul Bərzəxiyyə, bərzəx həyatı. Əl-İmanu bil-yevmil-axir ahad arkanil-imani-sittə el-vacib al-kulli muslim. Deməli şeyh deyir ki, inanılması vacib olan şeylərdən biri, imanın 6 rükunlarından biri də olar nədir? Axirət günüdür ki, hər bir müsəlman bu axirət gününə iman etməlidir. Kəmə fi hadisin Cibril məşhur, necə ki məşhur Cəbrail hədisində və yaxud da ki məşhur Cibril hədisində. Cibril, Cəbrail, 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 bunlar hamısı səhihdir, bunlar hamısını istifadə edəm olar. Quran-ı Kerimi Əl-Baqar surəsinin müxtəlif rivayətlərində gəlib, qiraat rivayətlərində, həmçin hədislərdə ya Cibril, ya Cəbrail, ya Cəbrail, ya Cəbrail kimi adlarına gəlib. Bu da bir faydada dəstərin əlavə. Amən ləm yu'min billahi vəl yevmil axir fəhvə kafir. Və bilirsiniz ki, imanın 6 şərtlərindən, 6 rükündən biridir ki, ahirətə iman etməkdir və iman etməyən kafir olur. Ahirətə iman etmək vacibdir. Və mən yəkfur billahi və mələikətihi və kutubihi və rusulihi və yevmil axir fəqəd dallə dalalən bəidə. Necə ki, Allah Cəllə Cəlalı Nisa surəsinin 136-cı ayətində kim Allaha, mələklərinə, kitablarına, elçilərinə və ahirət gününə iman etməsə, yəni küfr edərsə, şübhəsiz ki, yolunu sapmışdır uzaq bir sapkınlıqla. Deyə ayətin mənasında. وَاِنْقَسِمُ الْكَلَامُ ف۪يهَا اِلَى ثَلَافَةِ اَقْسَامِ Və dil mövzunu üç qismə, üç şöbəyə böləcəm. Şeyh deyir: الأول الإحضار ويبدأ بتنزل ملائكة الرحمة أو ملائكة العذاب لقبض الروح. Birinci məsələ ihtidar məsələsi. İhtidar nə deməkdir? İhtidar uzanmış bir cəsəd, bir cüssədir ki, bu saatça ruh onun bədənini cəsədə tərk eləməyə hazırlaşır. Buna ihtidar halı deyilir. Yəni insanın ölüm halı. İnsan ölümlə üzləşir və bu saatça onun ruhu alınacaq. Bu hala, bu uzanmış insanın misalını ihtidar misalı kimi gətirdən və ihtidar məsələsində nə baş verir? Mələklər nazir olur,
bu ya rəhmət mələklərdir, ya da ki, əzab mələklərdir. Hər işinin nazil olma səbəbi eynidir. Ruhu bədəndən çıxartmaq. Təbii ki, rəhmət mələkləri yalnız iman edənlər üçün nazil olur, əzab mələklərdəki yalnız kafirlər üçün nazil olur. Ət-tani, fitnətül qabr. İkinci məsələ, qəbirdə fitnə. Fitnə, məhz belə adlandırılır fitnə. Allah Resulü sallallahu aleyhi ve sellem qəbirdə bizə gələn bir şey, bizi gözləyən bir şey fitnə ilə isimləndirmişdir, fitnə deyə adlandırmışdır. Fitnə elə bir sözdür ki, ərəbində bir çox mənalar daşıyır, kəsb edir. O mənalardan biri xəstəlik, digər mənası fəsad, başqa bir mənası da imtihan mənasıdır. Bizə məhz lazım olan imtihan, qəbirdə imtihan var. Necə ki, Allah təala münafiqlər haqqında deyir ki, أَوَلَا يَرَوْنَا أَنَّهُمْ يُفْتَنُونَ فِي كُلِّ عَانٍ مَرَّةً أَوْ مَرَّتَيْنِ ثُمَّ لَا يَتُوبُونَ وَلَا هُمْ يَذَّكَّرُونَ. Nə onlar görmürlərmi ki, hər il onlar fitnəyə məruz qalır, yəni onlar xəstəliyə məruz qalır və onlar düşünmürlər, tövbə edib qayıtmırlar. Burada məsəl üçün fitnə başqa mənaya gəlib Quran-Kərimdə. وَنَبْلُوكُمْ بِالشَّرِّ وَالْخَيْرِ فِتْنَةً. Və biz sizi xeyir və şər ilə sınağa çəkəcək. Bu ayətdə də fitnə imtihan mənasında gəlir, sınaq mənasında gəlir, bizə lazım olan bu mənada. Həmçinin fitnənin başqa mənalarında da fəsad, fitnə, nəmmamlı və s. mənalarda gəlir. Məhz bizə lazım olan nədir? Qəbirdə fitnə var, yəni sınaq, imtihan var. Təmtəhil həyatul bərzəxiyyə minəfhi fissur. Bərzəx həyatı, hə vaxtda kimi davam edir? Hə, kim deyər? Bərzəx həyatı sura çalınan ana kimi davam edir. Milyon, milyar söhbəti yoxdur. Yəni zaman, məkan söhbəti yoxdur. Elə ki, sura çalındı, artıq bərzəx həyatı bitir. Tərifül məud. Ölümün tərifi. Tərifi çox asandır. Huva mufaraqatu ruh min cəsəd. Ruhun cəsədi tərk edilməsinə deyilir. Aydındır. Hər təbutu ruh, ruh ölürmü? Əl cavab əl təqsil. Bu məsələdə təşrat var. Fə inkənə qatu səini ənə məutu ruh huva mufaraqatu ha min cəsəd fənam. Bir əgər sual verilənin məqsədi ruh cəsədi tərk edirmi? O zaman hə. Cavab edik. Və inkənə qatu huva əl fənav fələ. Ya da ki, sual verənin məqsədi ruhun özünə söhbət gedir. Ruh deyilə bu məxluq özü ölürmü? Xeyr. O zaman cavab xeyr. Ruh özü bu məxluq əbədidir, diridir, heç vaxt ölmür. Ruhul müminu təxrucu bi suhulətin və delilü zəlikə qavlu sallallahu aleyhi və səlləmə təsilu kəmə təsilul qatfaratu minəs-siqa. Möminin ruhu çox hasan bir şəkildə bədənini tərk edir. Buna deri Allah Resulü sallallahu aleyhi və səlləmə bu hədisidir ki, o axıb süzülür damla kimi. Necə ki, damla qabının, su qabının lüləsindən, lüləyindən sizdən kimi. Bu hədis dedir ki, elhamdülillah Mustadraqda səhih olan hədislərdəndir. 1-ci mücəllət 93-cü, 94-cü rəqəm. Həmçinin Bara ibn Azimin hədisidir ki, 107 nömrəli hədisdir. Həmçinin İmam Əl-Hakim və başqa Əhlüsünnə və Cəma imamları bu hədisi çıxarıblar. Və hədis İmam Buxari Müslimin şərhləri üzərində çıxarılmışdır. وَلَا يَمْنَعُ هَذَا أَنْ يَشْعُرَ الْمُؤْمِنُ بِسَكَرَاتِ الْمَوْتِ deyir, bu hədisdən elə mənə gəlmir ki, mümin ölüm səkaratına məruz qalmamalıdır. Çünki hədis necə gəlib? Mümin ruhu, yəni su qabından axan damcı kimi yumuşaq bir şəkildə bədənini tərk edir. Ancaq mümin bundan qabaq, yəni ölüm səkaratı ilə, ateşi ilə, əzabı ilə məruz qalır, üzləşir. Bu da necə olur? يشعر المؤمن بسكرات الموت وهذا قبل خروج الروح مؤمن روحه بدنه ترك etmemişdən qabaq səkarat ilə üzləşir. Yəni ruh bədəndən çıxmağa başlamamışdan qabaq nədir? Onu qızdırma ateşi bürüyür, haldan hala düşür, cəsur komada olur dəsərə, xırıltı qarqara dəsərə. قال تعالى وجاءت سكرة الموت بالحق ذلك ما كنت منه تحيد. Və beləcə ölüm səkratı gəldi haqq olaraq, budur sənin qaçdığın şey. Əl-Qaf surəsi 19-cu ayət. Və kənə nəbiyyü sallallahu aleyhi və səlləmə fi maradi vəfatihi yəqulu la ilahə illallah innə lil məvti səkrat. Və Allah Rasulü sallallahu aleyhi və səlləmə vəfat gələndə, yirdi la ilahə illallah, həqiqətən ölümün səkratı var. Səkrat yəni ateşi var, ölümün bir əzab xəstəliyi var, insanı yenir, haldan hala salır. Bu hədisdəki Ayşə anamızın hədisidir, İmam Buxarinin 1616 rəqəmli hədisi və həmçinin 4084 rəqəmli hədisində tapa bilərsiniz səhih hədisdə, alhamdülillah. Amma ruhul kafir fətəxrucu bi şiddə və su'ubə kəmə qalə sallallahu aleyhi və səlləm fəyəntəzi'u hə kəmə yəntəzi'u əs-səfvədu.
Deyir, ancaq kafirin ruhuna gələndə isə o şiddətli bir şəkildə çətinliklə zorla çıxardılır. Necə ki Allah Rəsulü sallallahu əleyhi və səlləm bu haqda xəbər verib. O deməli yun şanlarından, yəni qopardılıb arasından çıxarılan kimi çıxarılır. Bu hədisdəki şəhid elhamdülillah İmam Əhməd rivayət edib və s. Yaxşı. Ruhun tərifi. Ruh nə deməkdir? Hiyə kainun qaimun bi nəfsihi. O bir məxluqdur, var öz özünə mövcuddur. Allah təala onu yaratıb. Var yəni daima durur o. Yəni o daima duran bir varlıqdır ki, Allah təala onu yaratıb və o var. Muttasil min cəsəd. Cəsədə bitişikdir. Və bihi təkunu həyatu. Cəsədə bitişik olduğu halda həyat davam edir və cəsədi tərk edəndə də insan artıq nədir? Ölür. Onun sifətlərindən nədir? Ruhun sifətləri haqqında xəbərlərdə gəlib ki, o səadətə uğrayır, və yaxud da ki, bədbəxt olur, və yaxud da ki, nazil olur, və yaxud da ki, və s. Yaxşı mövzu, fitnəsi qabır. Qəbir fitnəsi. Nə deməkdir? Və hiyə sualul meyyit fi qabrihi an rabbihi və dinihi və nəbiyyih. Qəbir fitnəsi müminin qəbirdə sualına demək. Nə sual deməkdir? Yəni Allah Taala mömini sınağa çəkir, qəbirdə mələklər vasitəsilə üç dənə şey soruşulur. Rəbbi kimdir, dini nədir və peyğəmbəri kimdir? Bəs niyə görə bu fitnə adlandırılır? Niyə görə bu fitnədir, imtihandır? Bu haqda gələcək inşallah. Birinci məsələ. قال الله تعالى يثبت الله الذين آمنوا بالقول الثابت في الحياة الدنيا وفي الآخرة. الله تعالى müminləri dünyada və axirətdə ikən sabit bir göğül ilə, yəni la ilahe illallah sözləri ilə sabit edər. Bəqərə surəsinin 38-ci ayətində. Fəqət təsəhhən nəbiyyü sallallahu aleyhi ve sellem bi fitnətil qabr. Allah Resulü sallallahu aleyhi ve sellem bu ayəti qəbir fitnəsi ilə təfsir eləmişdir ki, bu qəbir fitnəsinə ayət olan bir ayətdir. Fəqət rəval Buxari rəhməhullah fi sahihi an Bəra ibn Azib ənə nəbiyyü sallallahu aleyhi ve sellem qal İzə əqədəl mü'minu fi qabrihi ətə thumma şəhidə ən la ilahe illallah və Muhammed Resulullah fəzəlikə qavlu yüthəbbitullahu ləzini əmənu bil qavlu səbit. İmam Buxarinin hədisində hədis Bəra ibn Azib tərəfinə rivayət olunur ki, Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, mömin qəbirdə oturdurulur. Bəli, buna iman etmək lazımdır ki, mömin qəbirdə oturdurulur. Və sonra kəlmə işarət gətirir. Həmin bu kəlmə işarət, la ilahe illallah Muhammed Resulullah, həmin bu zükü Quran-ı Kerimdə yüthəbbitullahu ləzini əmən Allah Teala mömini dünyada və ahirətdə sabit edir həmin bu sözlərlə. Yəni bu sözlər Allah Teala ona dedizdirir, onu müvəffəq edir bu sözlərə. Və həmçinin Muhammed ibn Bəşşar və həmçinin bir çox ravilər, Şöbə və başqaları bu ayət məhz qəbir fitnəsi haqqında, nazil olması haqqında xəbər verirlər. Bu məsələyə də müraciət edə bilərsiniz. Sahih Müslimin hədisində gəlib deməli bu məsələ. وَأَمَّا الْأَحَادِيثِ فِي إِثْبَاتِ فِتْنَةِ الْقَبْرِ فَمُتَوَاتِرَةٌ كَمَا قَالَ إِبْنُ الْقَيِّمِ İbn-i Qeym rahimahullah deyir ki, qəbir əzabının, qəbir fitnəsini ispat edən hədislər mutavatir yolla bizə gəlib çatır. Mutavatir nədir? Yəni, silsiləsi və zəncirci qırılmadan birbaşa Allah Rasulü sallallahu aleyhi ve sellem gəlib çatan onlarla, yollarla, ravilərlə bizə gəlib çatır. İbn-i Qeym bu məsələni Ruh kitabının 52-ci səhifəsində gedir. Və orada Suyuti fi şərhi sudur minhə Həmçə İmam-ı Suyuti rəhməhullah bu məsələni gedirib, 26 sahabədən bu məsələni qeyd edib, rivayət edir İmam-ı Suyuti rəhməhullah. İkinci məsələ, Qavlihu sallallahu aleyhi və səlləmə və innəhu qad uhiyə iləyyə ənəkum tüftənuna fil qubur. Mifl av qariban min fitnatil mesih ed-deccal. Allah Resulü sallallahu aleyhi ve sellem İmam Buhari'nin ve Müslim'in hadisinde hadis temel İmam Buhari'nin 1. mücellet 312. hadisinde hemkinin İmam Müslim'in 624. hadisinde 2. mücellet şerhinde bakabilirsiniz. Deyir ki Allah Resulü sallallahu aleyhi ve sellem mene vehi olundu ki siz kabirlerinizde İmtihana məruz qalacaqsınız, imtiham olunacaqsınız, sınağa məruz qalacaqsınız. Bu sınaq, bu imtihan Məsih-i Dəccəlin imtihanı kimidir, ya da ki ona yaxındır, Allah Akbar. Yəni bu üç dənə sual, Rəbbin kimdir, dinin nədir, Peyğəmbərin kimdir sualı, Dəccəlin fitnəsi kimi belə çətin bir fitnədir, bəli, çətin fitnədir. Niyə görə? Çünki insan bərzah dünyasında Allah Taala izin vermədən, müvəffəqiyyət etmədən heç bir şey yadına sala bilmir, heç bir şey deyə bilmir. O, orada bəzi məxluqlarla üzləşir, o məxluqatların heybətindən o artıq heç nə danışa bilmir, yalnız Allah Taala onu sabit edəsə, etsə və onu dindirsə, vaxtı da gələcək. Və hədis gəlir, Bağra ibn-i Azimin çox uzun bir hədisi gəlir, hədisdə, elhamdülillə, şəhiddir. Hədisdə deyir ki,
فقد روى إمام أحمد في مسنده عن براء بن عازب أنه قال: خرجنا مع النبي صلى الله عليه وسلم في جنازة رجل من الأنصار. براء بن عازب إمام أحمد المسند النسائي إسناد كلام الحديث كلمات إلكي الله رسول صلى الله عليه وسلم برابر أنصارlardan birinin cenazesinde iştirak edildik. Onunla beraber çıktık ve onun kabrine taraf gittik. Sonra onu kabrine leht deyilen, yani o kazılar kabrinin bir tarafını oraya yerleştirdik. Sonra Allah Resulü sallallahu aleyhi ve sellem onu basılandan sonra bir yanda eyleşti ve biz de eyleştik onun etrafında ve sanki başımızda kuşlar var. Sakince eyleştik terpenmeden. Ve Allah Resulü sallallahu aleyhi ve sellem'in elinde çubuk var idi. Yerde böyle nasip osurdu. Sonra başını kaldırdı ve dedi: İste'izu billahi min azabil qabr 3 defa. Kebir azabından Allah'a pena yaparım. Kebir azabından Allah'a pena yaparım. Kebir azabından Allah'a pena yaparım. Sonra innel abdel mu'min izâ kâne fin qata'a min dünya. Hadisi başlıyor. Hakikaten bende dünya hayatından kesilende, ayrılanda ve ahiret hayatına üz tutanda melekler nasip olur göğden. Ah sifetli, ah üzlü. Onların üzü sanki bir güneş kimidir ve onlarla kefen var. Hemen meleklerin elinde kefen var. Başka rivayette o kefen nurdandır, ışıktandır. Sübet mümine gelir. Ve bu kefenler cennettendir. Ve onlarla hanut var. Yani neyin üzerine ki kefeni bükülmüş meyiti koydular. Bu hanut da cennetten getirilir. Sonra hemen bu melekler meyitin gözünün gördüğü son bir noktada, öfük noktasında oturup gözlüyorlar. Ne gözlüyorlar? Ölü meleği gelsin, onun ruhunu alsın. Çünkü benim bu iki melek uzakta gözlüyor. Uzakta gözün gördüğü son bir öfük noktasında gözlüyor. Meddel basar. Sonra iki melek gözlüyor orada. Ne gözlüyor? Allah'ın emrini. Ölü meleği sonra gelir. Ölü meleği gelende aleyhisselam ölen adamın düz başının yanında oturup ve ona emredir. Onun nefsini danıştırır. Onun nefsine, yani ruhuna diyor ki: اخرجي الى مغفرة من الله ورضوانه يا ايتها النفس الطيبة اخرجي الى مغفرة من الله ورضوانه. Ey güzel nefis, Allah Teala'nın bağışlamasına ve razılığına göre ona taraf çık. قال فتخرج تسيل كما تسيل القطرة من في السقاء. Ve diyor, ruh su kabının leleğinden ve su kabının lüleğinden akan maye kimi akıp su damlası kimi, yani yumuşak bir şekilde bedeni terk edilir. Sonra melekler onun ruhunu götürüp hemen kefenin içerisine koyurlar ve bir göz kırpımında bile ondan macal koymurlar. Ve sonra kefenin içine koyandan sonra hanutun üzerine koyup onu göylere kaldırırlar. Ve hanutun içine koyanda da ondan misk iyi gelir. Ele bir misk yer üzerinde onun iyi kimi iyi yoktu. Sonra göğe kaldırırlar ve göğün bütün tepelerine geçirirler. 1, 2, 3, 4, 5, 6, 7 kimi. Ve her defa melekut aleminde meleklerle yüzleşende o güzel iye, o yanına geçen melekler deyirler ki: bu güzel ruh, bu güzel nefis kimindir? Soruşanda deyirler ki: bu filankes oğlu filankesin ruhudur ve onu dünyada iken tanınan en güzel isimlerle çağırırlar. Sonra de ki ön yetinci katına çatanda gelir oraya melekler ve orada kapı açılır ve kapı açılandan sonra Allah Azze ve Celle deyir ki: kulumu illiyin ehlinden yazın ve onu torpağa gönderin, torpağa kaytarın. Çünkü oradan haşr olacak, topraktan yaratılıp torpağa kaydıracak ve topraktan da çıkacak. Sonra da فَيَأْتِيَهُ الْمَلَكَانِ فَيَجِلْسَانَهُ فَيَقُولَانَ لَهُ مَنْ رَبُّكُ. Sonra iki melek gelir. Kibirin barzakta iki melek gelir ve onun yanında oturup ona soruşurlar. Soruşurlar ondan: Rabbin kimdi? فَيَقُولْ رَبِّيَ اللّٰهِ. Mümine deyir, Rabbim Allah de. Sonra hani iki melek soruşur: senin dinin nedir? Diyor ki: dini el-İslam. Dinim İslam'da. Sonra hemen iki melek soruşur ki: مَا هَذَا رَجُلُ الَّذ۪ي بُعِثَ ف۪يكُمْ. Sizin aranıza gönderilen o kişi kimdi? Kibir'in sualın kuruluşuna. Sizin aranıza gönderilen o kişi kimdi? Çetin bir şekilde, sınav bir şekilde. Mümine diyor, tereddüt etmeden Allah'tan onu sabit edip kabirde diyor ki: o Allah'ın Resulü'dü. Sonra soruşurlar, döncüsü var. Burada döncüsü oldu var. وَمَا عَمَلُكْ. Sen emelin nedir? Ne iş görmüşsen soruşlarında der ki: قَرَأْتُ كِتَابَ اللّٰهِ فَاَمَنْتُ بِهِ وَصَدَّقْ. Bir Allah'ın kitabını okudum, ona iman ettim ve onu tesdik eledim. Sonra göğden çağıran çağırır ve der ki: kulum düzdü, onun yerini salın. Cennette onun yerini salın ve cennet libasıyla onu giyindirin ve onun için cennet açılan bir kapı açın. Açın. Demeli barzakta, kebirde onun için cennet açılan bir kapı açırlar. O kapıdan gelir soğuk cennetin
sərin, iyi, gözəl səsi, mənzərəsi gəlir və o cənnətdə hələ də deyil, cənnət ona göstərilir barzaxda qəbirdə. Sonra onun qəbri genişləndirilir, ona elə bir şəkildə göstərilir. Sonra nə baş verir? Hədisdə ki, وَيَأْتِيهِ رَجُلٌ حَسَنُ الْوَجْهِ Sonra gözəl simada olan, gözəl sifətlərə malik olan, gözəl malik olan bir kişi gəlir. حَسَنُ الْثِيَابِ Gözəl libası var. طَيِّبُ الرِّيحِ Çox gözəl xoxu iyi gəlir ondan. Və deyir ona, أَبْشِرْ بِالَّذِي يَسُرُّكَ هَذَا يَوْمُكَ الذي كنت تعود فيقول له من انت ve hemen o kişi ona der ki müjdeler olsun bu hemen o gündür ki vaad olup sana ki sen kimsen tevajjuke vajhi yeci bir hayır senin yüzün hayırdan haber verir bir men senin salih amellerinden subhanallah Allah celle celaluhu müminin amellerini kişi mahluk şeklinde ona kebire teselli vermek için onun dehşetini dəf eləmək üçün yaratıb onun için, qəbrin içində onunla bərabər qiyamətə kimi yaşamağı, bərzaxa kimi gözləməyə, onun əməllərini insan şəklində göndərir, onu təsəvvür edir. Və sonra nə deyir? Rabbi əkimissa'a, ey Rabbim qiyamət saatini başda ki, ərci ilə əhli və məli öz əhlinə və malına qovuşun deyə. Qalib, inə Abdül Kafir, izə kənə qənqata minə dünya və iqbali minə l-axirə, nəzil iləyhi minə səmai mələikəti səud. Səudur mücuh. Ancaq kafirə gələndə isə kafir dünya həyatından keçiləndə və ahirət həyatına üst tutanda göydən qara sifətli mələklər nazil olur və yenə də həmin mələklər ölən insanın, yəni gözünün gördüyü son üfüq nöqtəsində uzaqda gözləyirlər. Nəyi gözləyirlər? Kim gözləyirlər? Ölüm mələyinin gəlməsini və Allahın əmrinin yerinə yetməsini gözləyirlər. Sonra ölüm mələyi gəlir və yenə də onun düz başının üzərində oturur və ölüm mələyi bu dəfə gələndə tamam başqa bir şəkildə gəlir, yəni gözəl bir şəkildə onu göstərilir və onun ruhunu danışdıraraqdan əmr edir. Ya eyyətən nəfsül xəbifə, uxrucu ilə səxatı minəllahi və qadab. Ey xəbif, pis nəfis, Allahın qəzəbi ilə, Allahın qəzəbinə çıx. Fəriqü fi cəsədihi fəyəntəzi'uha kəmə yəntəzi'u səfqədu minəssuf və deyir onun bədənindən yırtılaraq, cırılaraqdan, bədi əzabla yoğun çıxanların içərisində ilişib, dartılıb, çıxarılan kimi çıxır, əziyyətlə çıxır, çətinliklə çıxır. Və onun ruhunu götürəndən sonra bir göz qırpımına belə macal verimlər, o ruhu neynirlər, qoruyurlar və onu, nədir, qara bir kəfənin içərisinə qoyurlar və o kəfəndən cif, yəni pis bir üfünət iyi, ölü bir meyit iyi gəlir. Elə bir iyi ki, yer üzərində belə bir iyi yoxdur. Və sonra onun göyün təbəqələrinə qaldırılır və hər dəfə mələklər onların yanına keçəndə bütün mələklər onu lənətləyir və bu xəbis nəfs, kimin nəfsidir, kimin ruhudur soruşanda filankəs oğlu filankəsin ruhudur və onun ən pis adları ilə onu çağırırlar necə dünyadakı insanlar ondan nazirlər, onu pis yerlər o adlarına. Sonra da həmin qapının yanına gələndə qapı ona açılmaq və Allah Rasulü s.a.v. Bar ibn-i Azmi bu uzun hədisində bu ayəti oxuyur. لا تفتح لهم أبواب السماء ولا يدخلون الجنة حتى يلج الجمل في سم الخياط. Böylelikle ne de onlara yani kafirlere göğü kapıları açılmaz ve onlar cennete dahil olmazlar ta ki deve iğnenin yani deşiğinden keçerse eğer. Bu da kim mümkün değil deve iğnenin deşiğinden kesin mümkün değil. Bu mümkün olmadığı kimi o kapı da onların üzerine açılması mümkün değil ve cennete girmeleri kafirlerin mümkün değil. Bu ayetin iki cüre tefsiri var. Semmülhiyatın bir manası deve, iğnenin ucundan geçmesi. İkinci manası ise semmülhiyat gemdeki olan o iri torslardı ki, kendilerdi ki, iğnenin ucundan geçebilmez mümkün değil olduğu kimi. Hemçinin bu ikisi de imana gelir. Yani kafirin cennete girmesi mümkün değil. Fekullah azze ve cel uktubu kitabehu fissicin. Nədir? Onun yazısını siccin əhlinə yazın və onu yerə çırpın ruhunu və sonra Allah Rəsulü səsən bu ayəti oxudu. وَمِنْ شِرْ بِاللَّهِ فَكَأَنَّمَا خَرَّ مِنَ السَّمَاءِ فَتَخْطَفُهُ الطَّيْرُ اَوْ تَهُوِي بِهِ الرِّيحُ فِي مَكَانِ سَحِيقٍ Allah'a şərik qoşan isə onun ruhu göydən yerə çırplar və küləklər və quşlar onu hər tərəfə dağıtıb çəkərlər. Sonra iki mələk yenə də onun yanına gəlir və bu mələklər soruşurlar Rəbbin kimdir? فَيَقُولُ Lə ədri, bilmirəm, bilmirəm, başqa rivayətlərdə bilmirəm, eşidirdim, insanlar danışırdı, deyə Allah təala onu unutacaq. Şübhəsiz ki, o həmin o insan bilirdi ki, onun Rəbbi Allahdır dünyada. Allah təala onu unutturur.
istəyir professor olsun, istəyir elmə doktor olsun, istəyir filolog olsun, ərəbşünas olsun. Madəm ki, iman etməyib, bunlara qəlbi bağlamayıb, təsdiq eləməyib, bunlara cəhəngə sayıb, Allah təala qəbirdə onun bütün övladlarını unutacaq ona. Subhanallah. Və soruşurlar ki, sənin dinin nədir? Fəyəqulu, nə ədri? Bilmirəm, bilmirəm, insanlar eşidirdim danışırlar deyə Allah təala onu unutacaq. Və sonra soruşulacaq ondan, mə hədər rəcülü ləzi bu ədətikum, sizin aranıza göndərilən o insan kimdir? Soruşlanda, deyəcək, nə ədirik, bilmirəm, eşitdiyim insanlar nəsə danışırdılar. Sonra da səmadən bir səs çağıracaq, qulumun cəhənnəmdəki yerini hazırlayın, cəhənnəmdən ona bir qapı açın, yəni cəhənnəm onu göstərin və o cəhənnəm əzabının istisini, tüstüsünü, əzabının sıxıntısını qiyamətə kimi görür və qəbir onu sıxır, sonra onun bütün qəbrhaları bir-birin içinə girir. Və yətih racunun qabihul vəcih, sonra çox eybəcər, çirkin, pis bir sifətli bir kişi, yəni simasında bir məxluq qəbirdə onun yanına gəlir. Mümkün raihə, pis bir üfünət iyi ona gəlir. Fəyəqulu əbşir billədi yəsurruq, səni sevindirən bir şey ilə müjdələn. Yəni sanki yəni onu cəzalandırır bu sözlərlə. Hə devmuk, bu sən o günündür ki, sən o günü danırdın, o gün sənə vəd olmuşdun. İlki mən əntə vəcihukə əl-vəcih, necib işar, sənin üzündən heç xeyir əlaməti görsənmir. Sən kimsən, soruşanda deyir, ənə əməlük, əl-xəbif, mən sənin pis əməllərlə, yəni mən küfrəm, Allah mənim məxluq şəkildə, nədir, gətirib sənin yanına, sənin vəhşətini artırmaq, sənin qorxunu artırmaq və sənə burada əzab sənə əzab verməyə sanki bir mənə gəlir. Rabbi lə tuqqini səə, Rabbim qiyamət saati başlamasın deyə imlad edir. Bu da ki, o deməkdir ki, dərk edir ki, qiyamətdə bundan da betə şeylər onu görsür, bu hələm heç nədir. Və bu hədis bilirsiniz ki, Bara ibn-i Azib'in hədisidir, hədis səhihdir, məşhur bir hədisdir. Və hədir hədis səhih və qad səhəhu cəmaə. Və bu hədisi cəmaət. Rivayət edən səhih edir. Cəmaatdəki İmam Buxari və Müslim və Abu Davud və Tirmizi və Nəsai ibn Mace və İmam Əhməd və İmam Malik. Yəni necə mütəvatir bir hədisdir. Həmçinin İmam Beyhaqi bunu bu hədisi, həmçinin İmam Hakim bu hədisi rivayət edib və s. Burada iki məsələ var. Ənəllaha qadiru alə ən yəcəalə əmal ibad alə şəkli əcsamin fəhu alə kulli şeyin qadir. Birinci məsələ bu nədir? Bu hədisdən faydalanan biri odur. Bir də odur ki, Allah Taala əməlləri məxluqa çevirir. Necə ki, bu baş verir qəbirdə və həm məxluq insan şəklində, kişi şəhid heyətində gəlir və qəbir əhli ilə danışır və Allah buna qadirdir. Bu bir faydalardan biri. İkinci fayda nədir? Fi qawli munafiq aw al-mushrik ha inna hadhihi al-kalima yaquluha al-insan hal istibkar. Deyir, bu hədisdəki ha eşitdim insanlar deyirdi ha sözünün faydası nədir? Bu sözü insan adına hansı halda deyir? O halda ki, onun cavabını yəqin bilir və unutub. Yadına sala bilmir, misal üçün siz imtihana getmişsiniz, imtihandakı sualın cavabını yəqin bilirsiniz. Həyəcandan, şoktan nədir? Sualın cavabını heç yada sala bilmirsiniz. Deyirsən, Yəni bu hədisdə deyir ki, Şeyx Salih Əbdüləziz buna fayda çıxardı ki, nədir? Deməli, o yada sala bilmir, onu unutub, bu deyə hə eləyir. Kəni məlumən indəhu fənəsiyyə. Deməli, bu nədir? Ona məlum idi və o yaddan çıxartmışdı. Məsailu tətəalləqu bi fitnətil qabr. Qəbir fitnəsi haqqında danışan məsələdəki bəzi nədir? Şeylər. Əl-məsələl əulə, həl fitnətil qabri li umən kulliyə əm li hədil umə fəqad? Sual. Qəbirdəki bu imtihan var, fitnə, bütün ümmətlər aiddir, yoxsa bizim ümmətə xasdır? Əl-cavab, hiyə li umən kulliyə. Cavab, o bütün ümmətlərə aiddir. Xilafən li Əbi Abdillah Muhammed ibn Ali Tirmizi. Yalnız bu görüşün əleyhinə olan şaz fikir söyləyən Əbi Abdillah Muhammed ibn Ali Tirmizi olub. Bu İmam Tirmizidir, bu başqa adamdır. Sahib Nevadir Əl-Usul, Nevadir Əl-Usul ilkitabın sahibi. Fi əhadisi Rasul. Və yenə deyiləm ki, gedirilim ki, bu Əbu İsa İmam Tirmizi məşhur sünnənin sahibi olan Tirmizidir, başqa Tirmizidir. İkinci məsələ. Qəbbələt nusus alə istifnə əsnafinin müminin minəl fitnə minhum. Əsrifin əvvəl, əl-ənbiyyə aleyhim sələt və sələm və dəlikli əmrin. Deyil ki, bizdə müəyyən bir nusus dəlillər var ki, bəzi insanlar qəbirdə imtihana, sınağa çəkilməyəcək. İstifnə hallardır. Buradakı iki məsələyə görə. Əl-əvvəl, yurudun nusus
في أن الشهداء لا يفتتنون في القبور والأنبياء أفضلون الشهداء. Deyir ki, bizdə dəlillər var ki, şəhidlər, yəni Allah yolunda cihadda şəhid olmuş insanlar qəbirdə imtihana məruz qalmayacaqlar. Buradan da Şeyx Buxari çıxardır ki, peyğəmbərlər şəhidlərdən əfsa olduğuna görə onlara aiddir, onlara laf birinci məsələdə aid olur. Yəni peyğəmbərlər də qəbirdə imtihana məruz qalmırlar, soruşulurlar. İkinci dəlil Şeyx nəyə gətirir? Əqli dəlillərdən ənnə nəbiyyə يسأل قومه عنه أو يسأل قومه عنه فكيف يكون هو مسؤول الله elçisi hakkında qəbirdə imtiham olunur insanlar soruşulur sizin aranızda göndərilən o kişi kimdir deyə soruşulur onlar da deyirlər ki Allahın rəsuludur deyir və necə o soruşulsun öz haqqında sizin aranızda göndərilən o kişi kimdir və desin ki mənəm və bu ikinci əqli dəlili şəxsiyyətini gətirir və birinci dəlildə də nədir ki şəhidlər qəbirdə imtihama olmamağı haqqında dəlillər var və peyğəmbərlər onlardan daha əfsəldir onlara ləbuddir ki heç imtiham olmasınlar yaxşı, ikinci sinif şühədə fəbil hədif ənə rəculən qaliyə rəsulallah mə bəl müminə üftətənunə fi quburihim ilə şühədə əv ilə şəhid qalə kəfə ibraqəti suyuf alə rəsihi fitnətən yaxşı, birinci məsələyə dəlil şəhidlərin qəbirdə sınağa, imtihana məruz qalmaması haqqında dəlil bir nəfər kişi Allah Rəsulü sallallahu aleyhi ve sellemindən insanların yəni qəbirdə nəyə görə sınağa tutulmasından və şəhidlər bu şeydən istifadə olması haqqında soruşur. Nəyə görə şəhidlər insanlardan fərqli olaraq qəbirdə sınağa, imtihana məruz qalmalı deyə bir kişi Peyğəmbər sallallahu aleyhi ve sellemindən soruşunda ilki kəfə nədir? Onu boynuna dəyən qılın zərbələri sınaq olaraq, imtiham olaraq ona kifayət elədi. Bu hədis Sunan Ən-Nəsai və həmçinin Kitab-ı Cənazədə İmam Əl-Bəni Rəhiməllah səhih hədisdə sırasına gətirir. Hədis əlhamdülillah səhihdir. Yaxşı. Sınhu səniyə şühədə və fil hədisə bunu dedik. Sınhu səlif mən mətə murabitan fi səbilində. Allah yolunda gözətçilik edib, alaqalanın hüdudlarını qoruyan həmin bu gözətçi əskər o yolda ölərsə nədir? Qəbirdə sınağa imtihana məruz qalmaq. Bu haqqda dəlil Süleyman ənnəhu qalə səmi'tu Rasulullah s.a.v yəqul rabitu yəvmin və leylətin xayru minə siyami şəhri və qiyamihi və immətə cara aleyhi əməluhu ləzi kənə yəməluhu və əcra aleyhi hızquhu. Allah Rasulü s.a.v deyir ki Allah yolunda gözəçilik eləyən rabit olan bu insanın gününüzü və gecəsi oruç tutanın gününüzü və gecəsindən xeyirlidir və onun gecələr qaldığı gözətçilik elədiyi gecə namazına qalxan insanın əməllərindən də əfzəl və xeyirlidir. Əgər ölərsə, xeyir üzərində ölür və onun nədir? Rucusu ona verilir və o fitnədən məhrum olur. Yəni fitnə məruz qalmır, yəni qəbirdə fitnəyə uğramır. Bu hədis İmam Müslim tərəfindən 3-cü 1520 nömrəli hədisdə, həmçinin 1913 nömrəli hədisdə gəlib. Məsələ, İmam Müslim tərəfindən rəvayət olunur. Yaxşı, 4-cü sinif insanlar mənnətə yevmül cümə'ə او ليلتها ففي الحديث o insanlar ki cümə günü və cümə axşamı cüməyə girən gün ölüblərsə qəbirdə imtihana məruz qalırlar imtihana azad olurlar dəlildə ki Allah Resulü sallallahu aleyhi ve sellemdən çatan bu hədisdə mə min muslimin yamutu yevmel cümə'ati au leylatil cümə'ati illə vəqahahullahu fitnetel qabr deməli hər bir müsəlman ki, cümə günü və cümə gecəsi ölərsə, Allah da onu qəbir fitnəsindən azad edir. İmam Tirmizinin səhih hədislər sırasında 254 nömrəli hədisində, həmçinin 1074 nömrəli hədisində, həmçinin İmam Tirmizinin başqa hədislərində rəvayət olmuşdur və yenə də İmam Əl-Bani bunu səhih hədislər sırasında qeyd edir. Cənazə kitabının 35-ci səhifəsində qeyd edir İmam Əl-Bani rəhməhullah. Yaxşı, 5-ci sinif insanlar, "Mən də təklif aləyhi kəs-səğir və məcnun, fə innəhuma lə fitnətə aləyhinə aləs-səhih." Şeyx Rəhiməhullah istinbat çıxardır ki, dəli, məcnun, təklif boyuna yazılmayan, yəni körpə uşaqlar, onlara nədir qəbirdə imtihan yoxdur. Səhih olan bu görüşü seçir Şeyx. Nəyə görə? Ləənnəl fitnə, fərq təklif. Çünki fitnə sorumluluğun, məsuliyyətin bir şöbəsidir. Və bunlar sorumluluq və məsuliyyətdən azad olanlardırlar. Məcnun olub, dəli olub, körpə olub, öləndə nətər bu soruşulsun deyə bunu dəli gətirir. Məsələ üçün, məsələ, hər il kəfir yuftətün fil qabr, kafir qəbirdə imtihana məruz qalırmı? Yəni, ona soruşurlar, Rəbbin kimdir, dinin nədir, elçin kimdir, əməlin nədir soruşurlar. İxtilafı fil kafir. Kafir məsələsini ixtilaf edir bunun əmə. Cümhur məsələsinə görə, bəli, kafirdən soruşurlar, Rəbbin kimdir, dinin nədir, aranızda göndərilən o kişi kimdir,
فأملنا المشلف رفضنا. ثنجي مذهب وذهب بعض أهل العلم منهم ابن عبد البر ابن عبد البر السيوطي ثنجي رأي ذلك kafir bu şeyler hakkında soruşulmur gelirler. Yani söhbet intihamına gelir. Azaptan yok. Böyle söyleyenler de oldu. Yani kebir azabı yalnız ümmet-i Muhammed'e bir de ki münafıklara aittir. Tabii ki bu mezhep batildi. Onların da delili oldu ki hadiste وَاَمَّا الْمُنَافِقُ اَوْ الْكَافِرُ lafzı münafık sözüyle başlayır. Sonra kafir sözü gelir. Ve dediler burada kafir münafık özü nezarı tutulur. Yani kafirler intihama uğramayacaklar. İntihama maruz kalan yalnız münafıklardır. Aslında bu böyle değil. Sahih olan odur ki bütün insanlar ister münafık olsun ister kafir olsun kebirde intihama maruz kalacaklar. Fitneye uğrayacaklar ve sorumsuzluğa tutacaklar. Ve burada وَاَمَّا الْمُنَافِقُ اَوْ الْكَافِرُ burada münafık ve kafir nezarda tutulur. Yani münafık özü kafir demen aslında yok. Hem münafık hem kafir intiham olacak, sorumluluğa tutulacak. Ve onlar, onlara gönderilen peygamber hakkında sorumludurlar. Çünkü onlar ümmet-i Muhammed'in ümmet da'va ismine girirler. Peygamberin zamanında olup, onun ümmetinden sayılıp, onun ümmetin içine girmeyen, onun davetine icabet edemeyen, ona iman etmeyen növ ümmetten sayılırlar. Ona göre mutlaka soruşacaklar, soruşulacaklar kebirde. Ve onlardan da soruşulacak. Sizin Rabbiniz kimdi? Size gönderilen o elçi kimdi? Ve dininiz nedir? Bu şeyler mutlaka soruşulacak. Ve sehv olan da budur. Resulullah. El meseletur rabia, el melekani. Burada iki de melek hakkında söhbet geliyor. Demek onların sıfatları geliyor. Kebir imtihanında bu gelen melekler, onların adları gelip nece ki hadis Resulullah sallallahu aleyhi ve sellem قال اذا قبر الميت او قال احدكم Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki sizden biriniz bastırıldıkta kebire yani koyuldukta ve sizden herhangi biriniz اتاهو ملكان اسودان ازرقان iki melek gelir kara melek göğü melek. Burada göğü resmedirler, alimler tesir edirler ki oğullar kara melektir, göğü gözlü. Yukabili ehadihime el-munker vel-ahir el-nekir. El-munker vel-nekir adında meleklerdir. Bu hadisi de İmam Tirmizi Sünen'de 253 numaralı hadiste, hemçinin 1071 numaralı hadiste rivayet edip ve hadis İmam Albani'nin istihracına göre sahih hadisler sırasında elhamdülillah. El-Mesel-i Hamise tedlammanu hadith-i bara إعادة الروح إلى الجسد في قبر فهل الروح تعود كما كانت في الدنيا؟ Demeli, Dalay ibn Azib'in hadisine bakanda burada ruhun cesedin içine yerleştirilmesine, kayıtmasına söhbet gelir. Sonra geldi ki, فهل الروح تعود كما كانت في الدنيا؟ Ruh doğrudan da dünyadaki olduğu kimi, olduğu bir şekilde mi? Yani kaydır. لحل هذا الإشكال نورد كلام ابن القيم رحمه الله. Bu mesela her bir şey ابن القيم'e müracaat edildik. Ve o diyor ki ona göre ruhun bedene birleşmesinin bu halları var. Bu halları İbn-i Kıyım bölüyor. Halim İbn-i Kıyım rahimahullah ta'ala ve sarra zelkenne ruh leha bil beden kamsıd enva. Ve İmam İbn-i Kıyım ruhun bedene kayıtmasına ve birleşmesine beş tane hal, beş tane yani misal getirir ki beş şekilde ruh bedene kaydır ve ona birleşir. Onun asıl olur. Birisi ta'liquha bihi fi batni ceninen. Birinci, ruh bedenin içine yerleştirilir. Ana defninde iken nedir? Cenin halında körpe hemen bu et parçası halında. İkinci birleşmesine de ta'liqa bihi ba'de hurucu ila vecil ard. İkinci defa ruh onun bedenine inir. Onun bedeninde olur. Yani dünyaya çıkanda. Dünya işe ucuna çıkanda. Üçüncü defa, üçüncü halı ta'liqa bihi fi hali nevm. Ruh ondan asıl olur, ona bağlı olur, bedenle temasta olur, ona yakın olur, insan yuhu halında. Ve deyir, bunun bedene bağlı olması çok gerbe bir haldadır. O hem bağlı olur, hem de aynı zamanda bedenini terk etmiş olur. İnsan yattığı halda. Rabi, te'liqa bihi fil barzak. Ve ruhun bedene kayıtması, bedene bağlı olmasının beşinci haldaki barzak, kebir dünyasındaki haldaki ruh tezen bedenle temasta olur. Fe innehâ ve in فارقته وتجرد عنه فإنها لم تفارقه فرقا كليا فنجيه من المقيم ذلك بخمك ruh bedeni terk etmiştir ancak bununla beraber onu
بكل بشكل بدن يتكلم. فقد ذكرنا في أول جواب من أحاديث والآثار ما يدل على ذلك. نجي كبير بحق ذلك. إمام ابن القيم المشهوز دارني كتاب الروح كيختر جيبا كيختر جيبا كيختر جيبا يخشي باشتا مسألة. İndi bəzi məsələləri araşdırım, deməli, suallar gəlir. Qardaş sual verir ki, nətər olur ki, bu şeylər həmçisi qəbirdə baş verir və biz bunları görmürük. Qəbir açsaq, bu şeylər görmürük. Nə qəbirin sıxılmasını görürük, nə də ki, qabraqaların bir-birinə keçməsini görmürük. Mən qardaşlar qayda götürüm ki, bu məsələ barzaq məsələsidir, ruh məsələsidir, qeybi məsələsidir, qeybi məsələsidir və Allah Cəllə Cəlal Quran-ı Kərimdə buyurur ki, وَاسْأَلُونَكَ عَنِ الرُّوحِ səndən ruh haqqında soruşanda, de ki, ruh Allaha xas olan bir hökmdür, bir əmirdir. Onun haqqında sizə çox az bir elm vermişik. Niyə görə? Az elm verilib insanın məsləhətindən. Çünki insan idrakinin xaricində olan, insanın dərk etmədiyi bir elmdir. Bərzaq elmi, qeyb elmi, zaman məkanı olmayan bir şey təsəvvürlə nətər ola bilər bu. Və insan qəbir açanda bunların heç birini görmür və görməyəcək və görə də bilməz. Və bu da belə olmalıdır. Çünki Allah təala belə istəyib. Və bu haqda bu təzə mövzumuzda gələcək dəlilləri ilə, sübutları ilə. Ancaq bunun dünyada nümunəsi və misalı var. Şirk ölüm. Nədir o? Yuxu. Necə sizə misal gətirəm? Təsəvvürün, bir eksperiment keçirdək, yataqxanaya girək və biz iki nəfərin yatmağını görürük. Müxtəlif şartlarda. Sonra onlardan biri yuxudan ayılır. Yəni, vəhşət içərisində, qorxuqlarqdan, soyuqlar içərisində. O bir süsə yuxudan heç ayıtma olmaz, səhər ekmiyyatır. Sonra səhər tezlərin bunlar ikisi ilə ayılanda, onların yuxuları haqqında soruşanda, gecənin ortasında yuxusuna ayrılan insandan soruşanda deyir ki, mən yuxuda vəhşətli bir şey gördüm. Gördüm ki, dalınca kimsə düşür baltayla və mən boynumu vurdu və mən başım düşdü yerə və misal üçün, qorxu şeylə nəsə danışır, nəsə əcəb şeylə danışır, nəsə görüb. Bu vəhşətli yuxunu görüb, soyuq tərlə qalxır, qorxur, həyəcanlar və qışqır və s. ola bilər. İkinci tərəfsə, çox şirin bir yuxunu yatır və biz onu heç duruza bilmədik. Səhər soruşanda deyir, yuxuna ayrılmaq istəmirdim, yuxu o qədər şirindir. Hə, nə gördüm? Gördüm ki, mənzərədəyik, belə yerdəyik, belə falan kəsdən oturmuşuq, geçək, gözəl hava və s. və s. və s. Biz bir insan kimi bu iki nəfərin yatmasını, yəni çarpan üzərindəki cüssələrini, tərpənməyən cəsədlərini, bədənlərini gördük. Ya tərpənəndə də xoruldur, ya da ki, sakitcə, ya ki, zaten biri sağa, ya da sola çönməsini gördük, başqa heç nə görmədik. Bunların yaşadığı yuxuları biz görmədik, yaşamadıq. Ancaq biz bunlara yəqin inanırıq ki, doğrudan da bunlar nəsə görürlər. Niyə görə? Çünki biz də bunları hər gecə görürük, bunlardan birini hər gecə görürük. Və bizdə bu olan məlumata görə bizdə şübhə yoxdur ki, bunları nəsə göstərdilər, bunlar nəsə yaşadılar. Düzdür mü? Halbuki biz nədir? Tərpənməyən və heç yana getməyən, çarpaydan uzaqlaşmayan insanlar gördük. Düzdür mü? Ölüm də bunun misalıdır. Bunun kiçik bir modelidir. Bunun kiçik bir nümunəsidir. Qəbir dünyasında nə baş verirsə, açsan görməyəcəksən. Həmin o çarpayın üzərində heç yana getməyən, çarpaydan uzaqlaşmayan insanlar misal kimi. Və eyni zamanda onun ruhuna göstərilir. İki şeydən biri. Ya cənnət nemətlərindən bir nemət, ya da ki, əzabdan bir əzab necə ki, hədislərdə gəlir. Çünki Allah Cəla Cəla Quran-ı Kerim deyir ki, وَمِنْ آيَاتِهِ مَنَامُكُمْ بِالْلَيْلِ وَالنَّهَارِ Və Allah Təala'nın ayətlərindən, nişanələrindən də sizin gecə və gündüz yuxularınızdır. Həmçinin ulema yuxunu kiçik ölüm adlandırır. Bu da sələflərin sözüdür. Və burada ibrət var. Və beləliklə bu məsələyə bir işıqlıq, bir aydınlıq verdik. İkinci sual. Qəbir fitnəsi nədir, qəbir əzab nədir? Bunlar müxtəlif şeydir. Qəbir fitnəsi həmin o 3 dənə sualdır, yəni 4 dənə sualdır. Rəbbin kimdir? Dinin nədir? Sizin aranıza göndərilən həmin o kişi kimdir? Yəni Allahın elçisi nədir bu? Və sənin əməlin nədir? Bu fitnədir, qəbir fitnəsi. Həmin ixtilaf buradaydı. Kafir də bu suallara tutulur, yoxsa bu suallar ona verilmir, ixtilaf buradaydı yəni. Onda məsələni qeyd elədik. Qəbir əzabı isə təbii ki, aiddir kafirlərə, münafiqlərə, müşriklərə və yaxud da ki, öz nəslə rümmetmiş müsəlmanlara ki, onlar günah ediblər və günah üzərində ölüblər, qəbirdə onlar əzab çəkildər. Necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem iki nəfərin qəbir üzərinə gəlir və onların qəbirdə əzab çəkməsi haqqında xəbər verir və deyir ki, bu iki nəfər əzaba düşər olmuşlar və çox da böyük olmayan bir şeyə görə əzaba düşər olmuşlar. Onlardan biri nəmmamıq elədi, söz gətirdi, iki nəfər arasında vuruldu. Misal üçün, ikincisi də nə edirdi? Təharət, yəni alanda təmizlənmirdi, yəni özünün siliyinə bulaşırdı. Və bu hədisin şərhində onlar böyük bir şey görə əzaba düşər olmayıblar. Yəni, burada da hədisin şərhində Şeyx Ali Nasr Faqih şərh edir ki,
böyük bir şeyə görə əzaba düşər onun sözü mənası, yəni onlar o şeyi böyük görmürdülər, balaca gördülər. Nəmmamlıq onların gözünə artıq adi bir şəkil göstərmişdi. O qısa da ki, təhərrüti təmiz almamağı və namazlarının, yəni qeydində dəqiq olmamalı, yəni ki, dəst namaz necə aldı, təhərrütün alanda sidiyə bulandı, bunun vecini almadı və gəldi namazlar ilə qılırdı və ona görə qəbirdə bu əzaba düşər olmuşlar. Hə. Başqa şərhdə odur ki, onlar nədir? Çox da böyük bir şey görə qəbirdə əzaba düşər olmamışlar. Yəni, elə bir şey ki, onun təkrimə çox hasandır. Nəmmamlıq eləməmək və yaxud da ki, təharətə diqqətləmək. Bu, ikinci şərh zəif şərhdir. Səhih olan şərh, Allah aləm, Şeyh Əli Nasr bin Faqihinin şərhidir ki, onlar böyük bir şeyə görə, yəni, çox böyük olmayan bir şeyə görə əzaba düşər olmuşlar sözün mənası. Və məyüəzzibən likəbir, albi kəbir. Yəni, o elə şey ki, onlar üçün o balaca görsənirdi, əslində o Allah qatında böyükdür. Yaxşı, sual çıxır ki, qardaşlar sual verir ki, darzaq dünyasında iman etmək vacibdir, bəli, ahirətə iman etməyin içinə girir, ahirətə iman etmək vacib olduğu kimi, imanın ərkanlarından biri olduğu kimi, barzaqa da iman etmək vacibdir, çünki barzaq da ahirətin bir, yəni kiçik nümunəsidir və ahirətdən sayılır, çünki ahirət barzaqdan başlayır, öləndən sonra artıq onun qiyaməti qalxdı hədisinə qaydanda o mənaya gəlir, həmçinin Quran və sünnətlə sabit olan bir şeyə iman etmək vacibdir. Və Allah Cəllə Cəlalu Əzzə Şənuh Quran-ı Kerimdə buyurur ki, Hətta izə cəə əhədəhumul məutu qal rabbir ciruni ləalli əmələ salihəm ki mətrat. Onlardan birinə ölüm gəldiyi zaman deyər ki, ey Rəbbim məni qaytar. Ola bilsin ki, gözəl əməllər görüm və Allah da olan deyir ki, kəllə, xeyr. Elə bir xeyr ki, demir ki, lə, demir ki, lən, demir ki, fələn, deyir ki, kəllə, xeyr, heç vaxt. Qətiyyən, mümkündür qayıtasan. Çünki sənin qayıtarsa elə mənə gəlir ki, bəs milyardlarla insan sənin kimi iman etmədi, ölüm ələyini görəndə, dünyadan çıxmamışdan qabaq iman etməyə qərar gəldi, bəs onlara bəs necə yəni, cavab verəcək, yəni Allah-ı ədalətini qoruyur, heç kim qayıtarmadı, sənə qayıtarmayacaq. Çünki ehtilal halı var, biz qeyd elədik ki, harada başlayır ehtilal halında. Ehtilal halı deməli, nədir? Çarpa üzərində uzanmış bir xəstənin təsəvvürünün ölüm xəstəliyi gəlib ona, xırxır və qarqar içərisindədir, qızdama qalxır, haldan hal düşür, sizə elə bir sizi eşitmir, görmür, əgər gözə aşıq səsini görür, səsini də eşidir və heç nə elə bilmir, gözü çatmır. Və bu halda o mələkləri də görür, artıq yəqindir gözünə görüb, dünyadan hələm də çıxmayıb, hələm də dünyadadır və heç nə elə bilmir və iman ondan bu halda qəbul olunmur. Niyə görə qəbul olunmur? Nə iman edəcək ki, gördüyü bir yəqin şeyə? Artıq ölüm mələyini görür, başın üstə üzərində iblisi avdu biləmin şeytanacım olduğu kimi görür. Allah onun şərrindən fitnəsindən bizi qorusun. Həmçinin həmin o kəfəni gətirən iki mələyi məddil basar, gözünün sonunda gördüyü ürün ötəsində də görür. Artıq bu şeylər onun gözündə canlanır. Buna da dəlil Quran-ı Kerim Əl-Vaqiyyə surəsində Ələvləyidə bələatil xülqum əntüb xinə idin tanzurun. Elə ki, ruh fitnəyə çatanda və siz artıq baxırsınız. وَنَحْنَ أَقْرَبُ إِلَيْهِ مِنْكُمْ وَلَكِنْ لَا تُبْصِرُونَ Biz sizə çox yaxınlıq və siz görmürsünüz. Yaxşı, burada baxan kimdir, görməyən kimdir? Doğrusu Allah bilir. Deməli, baxan, ölən insandır ki, hər dünyadan çıxmayıb, eşidir, görür və artıq nədir? Ölü mələyini görür və kəfəni gətirən əzab mələylərini görür və heç nə ilə bilmir, danışara bilmir. Lə ilə Muhammed Rasulü deməkdən də məhumdur, sabit olunub, Allah qorusun və biz sizə yaxınıq və ləkin lə tübsirun, ancaq siz görmürsünüz, burada da gedir onun ətrafında olan insanlar ki, misal üçün ağlayır, edir insanlar, onun ətrafındadır, stresdə bilər, həyəcan keçirlər. Onlar, mələklər həmin anda, həmin yerdədirlər və həmin ətrafında olan insanlar görmür və ölüm anında olan həmin insan bu şeyləri gözü ilə olduğu kimi görür. Əgər iman etməmişsə, ona iman qəbul olunmaz. Demək, qardaşlar, əqidə babında bu dərsləri bu sırayla, silsiləyə götürəcəm. Günləri iki dərsim fitnətil qabır, qəbirdəki imtiham sınaq haqqında oldu. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə əlihə səhbə əcməyin.